Egzotik avtomobiller, lüks geyim mağazaları, Gucci'di, haşerim çekin, çok Hollywood ulduzları, Emilia Qurbanova, siz modellik edirsiniz. Hamısı en meşhur küçədə Rodeo Drive. Salam dostlar, biz bugün Los Angeles'in en meşhur yerlerinden birindeyik. Rodeo Drive. Rodeo Drive Los Angeles'in shopping cennetidir. Turist attraksiyonudur ve en güzel şeyler burada tapacaksınız. Gedik. Demeli dostlar, burada siz meşhur insanlar görebilirsiniz. Yani Emilia Qurbanova, hay şeylerim buraya gelin. Emilia Qurbanova, siz modellik edirsiniz burada değil mi? Bəli, bəli. Bəli, bəli. Tamam, siz işinizi görün, biz de çekilişimizi devam. Deməli dostlar, Novruz bayramımız mübarək olsun. Gəlmişik Epicenter'a. Burada lüks brendler var. Stefano Ricci'nin içinde, məni çəkə bilərsən Ayşen. Stefano Ricci, yani İtaliano, yani başa düşürsünüz de bu ne deməkdir? İnsanlar mənə elə baxır ki, elə bir heç vaxt kamera görməyiblər. Rojestvoya əsrində burada çok güzel dekorasiya edirlər. Ama bu sefer bir tane snowman'ı koyublar bura. Dolce Gabbana. Orada da security insan dayanıb mənə baxır elə bir. Instagram üçün şəkillər burada yani şıkarına çıxır da. Yani birinə bura gəlin. Bunun içində yalandan dayanıb belə, oradan buradan belə. Burada həssiz dərəcədə çox turist olur. Ama elə vaxta gəldi ki, turistler daha da çox azdır. Yani ha vaxtsa GTA 5 oynamışsınızsa, GTA 5-də bir tane missiya var ki, yuvelirini store'u grabit edirsiniz. Deməli Louis Vuitton sumkalar oğruyurlar. With bags here and they start running out. And you can see it's pretty wild video. I slowed it down for you. Hansın? Oh, kimse evlenir. Qoyaq rahat işlerini görsünler. Bu yollardan McLaren, Aston Martin, Bentley diye birini orada görürüm. Rolls Royce, Lamborghini, Ferrari, Maybach. Geçer hele maşınlar geçer teoriyi ama bu küçədən başka hiçbir şey yoktu. Yani buraya gelmişsənsə, hiçbir şey almırsansa adiyatsızdır. Yani gelip nəsə almalısın? Hatta bir şey almalısın. Ona göre biz girip nəsə alacağıq? McDonald's. Gucci gedələrinə, Bakıda lotu gəzə-gəzə o Tarqovo küçəsində hamaya nömrəsini deyən de, Gucci da buradadır, gəlib Nasta eşisini ala bilərsiniz, xahiş edirəm. Yalancı lazım deyir, gedib 28-in padvalından alıb, sonra gəlib necə sən qağa, elə lazım deyir, gəzmək, xahiş edirəm, gəlin. Əslində belə Cadillac görürsünüzsə, deməli içində hansısa məşhur bir insan var. Ama gördüyünüzə görə Gucci'dir, haşerim çekin. Çok güzel bir yerdir. İçinde çay da təşkil edirlər. Çok güzel. Bura Amerika olduğuna göre her gün bir protest gedir. Demeli bu pozitiv notda videonu bitiririk. Beğendinizsə haşerim like atın. Amerika barədə daha da çok content görmək istəyirsinizsə abunə olun.